Dostlar, hər vaxtınız xeyir olsun. Gününüz xeyirli, uğurlu olsun. Dostlar, bilirsiniz ki, avtomobilimi dəyişmişəm, Toyota Prius C götürmüşəm. İnşallah onun təqdimatını da çəkiliş edib sizə paylaşacağam. Demək, gördüyünüz kimi hava yağışlı havadır. İndi gələcəm niyə görə yağışlı havada olduğuna görə. Görürsünüz dostlar, maşınımda 20 kuz, C kuzada, maşının priborunda ABS-in işıqları yanır. Və ABS çox daş kimidir. Yəni hətta həddən artıq daş kimidir. Sürmək biraz çətinlik yaradır. Tormuz vermək olmur demək olar. Yavaş-yavaş sürürəm. Demək dostlar, işığı söndürüm. Siz yaxşı görəsiniz, görürsünüz. ABS işıqların hamısı yanır. Rusların işığı yanır. O belə deyək də təkər havasının işığı yanır, amma o təkər havasının işığı bunlarda yuxarıda sağda olur. Sonra sürüşkən işığı yanır, bir də ABS-in işığı yanır. Çox vaxtı belə hallar, yəqin ki, indi bu Agua sürənlər, C-Cruze sürənlər rastlaşacaq bu hallarla. Demək, dostlar, bu C-Cruze-larda, bir də Agua Cruze-larda, daha doğrusu 20 Cruze, 30 Cruze-larda da var, amma onlarda o problem yaranmır. Maşını o datçiklər nasaz vəziyyətdədir. Təkərin böyründə, iç tərəfində datçiklər var. Belə bir ABS-in datçikləri var. Yəni datçik beynə ötürən siqnal sistemi var. Yağış yağıb, ora su dəyib. Su dəydiyinə görə o sıradan çıxıb. Yəni onsuz da sıradan çıxmış vəziyyətdə idi. Sıradan çıxıb. Çoxları indi elə başa düşür ki, yəni bunların da maşınında ABS xərəb olub, yəni bunlarda ABS cücük eləmirsə, yəni 20 kuza kimi tez xərəb olan bir şey deyil. Onu da deyim bu ki, bunların ABS-in qiyməti 1000 manatdır. Yəni 1000 manat dəyərindədir. Bu yanırsa, demək hava görsünüz, suludur. O datçikaya su dəyib. Məndə də bu datçik yanır, quru havada sürəndə datçik sönür. Uca o artıq problemdir, orada problem yaranıb, ona görə yanır. Siz çoxlarınız düşünürsünüz ki, bəs ABS-dir filan. ABS ola bilər ki, 1%-ə bu hadisə ola bilər. Amma orada datçiklər yanırsa, demək su dəyir. Onu da deyim ki, dostlar, bunlarda başqa bir yöndə də ola bilər. Ola bilər ki, batareykanın hansısa birində problem yarana bilər. Batareykadan da ola bilər. Siqnal düzgün ötürməyə bilər. ABS-ə amma 99% o datçiklərdir. O datçikləri belə deyə ayırmaq mümkün deyil. Uca avtomatik olaraq gərək yenisi ilə əvəz eləyəsiniz. Ona görə aparan kimi ustalar, ustaların çoxusu var ki, mən görmüşəm də, yəni bu halı rastlaşanda ustaların çoxusu deyir ki, hə, ABS çezib, ABS xərəb olub, ABS işləmir, amma dostlar, yəni tanıdığınız, bildiyiniz adamın yanına aparın ki, burada bu problem sizdə yaşanmasın. Yəni məndə də bu problem yaşandı, səhər yağış yağdı, səhər bu problem yarandı sürəndə. Sonra günorta yağış kəsdi, hava quruydu, sürdüm. Biraz su dəymədi, elə bil hava dəydi, qurudu, quruyan kimi düzəldi. Demək bu o problemi ABS-dədir, datçikindədir. Yəni ABS-də heç bir problem yoxdur. Ən yaxşısı bildiyiniz ustanın yanına aparın birinci. Usta baxsın, sizə desin ki, nədədir problem, nədədir. Bugünlük bu qədər dostlar. Videomu bəyənin, kanalıma abunə olun. Hər bir abunə olduqca mənə dəstəksiz. Sağ olun, salamat qalın. Onu da deyim ki, dostlar, siz çalışın bu maşınına, yəni C-Cruze, Agua sürəndə maşının incəliklərini çox bilin. Məsələn, mən 20 Cruze-nı demək olar ki, 99% yaranında problemlər bilirdim ki, nədəndir və ya həll eləyə bilirdim. Amma indi C-Cruze-nı təzə almışam deyə, yəni şükür Allah, usta yanına getmirəm, ustalarda sürünmürəm, ona görə bu dərdləri bilmirəm. Bu gün də indi fikirləşəsiz ki, bunu haradan bildiyin, qardaş. Mən yaxınlaşdım ustanın yanına, diaqnostikaya saldılar. Diaqnostikadan sonra bunu ayırdılar, təzən taxdılar.
göstərdilər ki, hə bax görsən düzəldi. Ona görə də şey eləmədim. Bu çəkilişi eləyim deyə istədim ki, dəyişmə, qoy səhərə qədər qalsın. Digər problemləri yarandıqsa da onları da sizə təqdim eləyəcəm. Yəni ilk C-kuza haqqında yaranan problemi mən sizə çəkiliş elədim. İnşallah sabahki, yəni bundan sonraki videomda da bunu bərpa eləyəndə çəkiliş eləyəcəm. Təmir eləyən ustanın da çəkilişini eləyəcəm ki, dərdi nədən çıxdı, siz də baxıb biləsiniz.